Hamiyə salam, Özünet kanalına xoş gəlmişsiniz. Bugünkü videomuz Expargo vasitəsilə sifarişlərin verilməsi ilə bağlı olacaq. Bunun üçün ilk olaraq daxil olursunuz expargo.com saytına. Sayta daxil olduqdan sonra sağ hissədə göründüyü kimi sizə iki seçim verilir ki, əgər hesabınız varsa siz daxil olursunuz, yoxdursa qeydiyyatdan keçməlisiniz. Biz fərz edək ki, sizin ümumiyyətlə qeydiyyatınız yoxdur və Expargo-dan ilk dəfədə istifadə edirsiniz. İlk olaraq açılan pəncərədə adınızı, soyadınızı ingilis hərfləri ilə, yəni Ü və Ə ilə yox, U və E ilə qeyd edirsiniz. E-mail ünvanınızı yazdıqdan sonra mobil nömrənizi, şəxsiyyətinizin fin kodunu yazırsınız. Daha sonra təhvil məntəqəsi, yəni siz ola bilər ki, Expargo-nun hansısa filialına yaxın ərazidəsiniz və həmin hissədən götürmək istəyirsiniz. Həmin filialı seçirsiniz. Məsələn üçün seçə bilərik Xətai filialından siz məhsulu götürmək istəyirsiniz. Daha sonra şifrəni seçirsiniz, yəni sayta siz hansı şifrədə daxil olmaq istəyirsiniz. Ünvan olaraq isə siz çatdırılma ünvanını seçirsiniz. Ola bilər ki, siz kuryer vasitəsilə çatdırılma etmək istəyirsiniz və siz bura öz şəxsi ev ünvanınızı və yaxud da iş yerinizi, tutaq ki, başqa bir yeri də qeyd edə bilərsiniz. Daha sonra qeydiyyatdan keçib istifadəçi qaydaları ilə razılaşırsınız. İstifadəçi qaydalarından dərhal sonra siz qeydiyyatdan keçirsiniz və açılan bu hissədə artıq görə bilirsiniz, sizin balansınız göstərir, daha sonra xarici ünvanlarınız hansıdırsa Türkiyədə, Amerikada varsa Amerikada, yəni bu Expargo şirkətinə məhsul olan ünvanlardır və daşınma qiymətini hesablaya bilirsiniz. Sifariş üçün menyuda göstərilən sifariş et düyməsini seçirsiniz və daha sonra məhsulun linki hissəsi görünür. Ola bilər siz Türkiyədən sifariş edirsiniz və yaxud da Amerika Birləşmiş Ştatlarından sifariş edirsiniz, bunu seçirsiniz. Biz bugün fərz edək ki, siz Trendyol-dan sifariş edəcəksiniz. Məhz elə gəlin Adidas məhsulunu biz yoxlaya bilərik. Biz belə fərz edək ki, siz Adidas-dan ayaqqabı sifariş etmək istəyirsiniz. Bunun üçün həmin saytın linkini kopyalayırsınız. Kopyaladıqdan sonra isə siz həmin linki gəlib məhsul linki olan hissəyə əlavə edirsiniz. Daha sonra ədədi qeyd edirsiniz ki, siz həmin ayaqqabıdan neçə dənə istəyirsiniz. Gəlin qeyd edək ki, bir dənə ölçü olaraq siz ola bilər 40 ölçü geyinirsiniz. Rəngi qeyd edə bilərsiniz ki, bu ayaqqabı ağ-qaradır və yaxud da çəhrayı qırmızı rəngdədir. Daxili kargonu bilmək üçün siz həmin məhsulu səbətinizə Trendyolda əlavə edirsiniz və Trendyolda göstərilən məbləğ bu adətən 39-40 lira arasında olur. Həmin məbləği qeyd edirsiniz, daha sonra isə məhsulun qiymətini yazırsınız. Xüsusi qeyd olaraq qeyd edə bilərsiniz ki, ümumiyyətlə, məhsulun hər hansı bir hissəsi ilə bağlı bildirmək istədiyiniz məqam var və yaxud da qırıla bilən məhsuldur, zəhmət olmasa daha yaxşı paketləyin və s. Daha sonra isə hesablayırsınız və hesablayanda kənarda sizə göstərir ki, ümumi məbləğ nə qədərdir və sizin çatdırılma ilə birlikdə ödəyəcəyiniz məbləğ lira ilə göstəricisi nə qədərdir. Dostlar, bugünkü videomuz bu qədər. Kanala abunə olmağı və videoları izləməyi unutmayın. Həllik!